Və gəldik çatdıq anonslarda izlədiyimiz xəbərə. Gürcüstanın Rustavi şəhəri yaxınlığında Bakıdan İstanbula gedən sərnişin avtobusunda yanğın baş verib. Xoşbəxtlikdən hadisə zamanı xəsarət alan olmayıb. Çünki 50-yə yaxın sərnişin avtobusu vaxtında tərk edə bilib. Hadisə yerinə cəlb olunmuş yanğın söndürmə briqadası yanğını söndürüb. Yanğının hansı səbəbdən baş verməsi hələlik məlum deyil. Sərnişinlərin sözlərinə görə avtobusda yanğın sürücünün istilik sistemini işə salmasından sonra baş verib. Sərnişinlərin çoxunun Rusiya vətəndaşı olduğu da qeyd olunub. Və onu da qeyd edək ki, Bakı Beynəlxalq Avtovağzal Kompleksi Gürcüstanda yanan sərnişin avtobusu ilə bağlı açıqlama verib. Qurumun mətbuat xidmətindən Trendə bildiriblər ki, Türkiyənin öz Nuhoğlu şirkətinə məxsus Mercedes markalı avtobusda bizə məlum olmayan səbəblərdən yanğın baş verib. Sərnişinlər dərhal avtobusdan təxliyə olub, xəsarət alan yoxdur. Gecə saatları olmasına baxmayaraq, sərnişinlər hoteldə yerləşdirilib və sonra digər avtobusla yola salıb. Nəzərdə çatdırırıq ki, avtobus 7 yanvar 2018-ci il saat 11-də Bakı Beynəlxalq Avtovağzalından Türkiyəyə yola salınıb.